Ölkə daxili bazarımızda olan vəziyyət budur. Çeşkalar, Mercedeslər, Vazlar yenə də üstünlük təşkil edir. Vətəndaşlar da bu avtomobillər üçün, yəni min bir əziyyətdən keçərək bu maşınları alıb sürürlər. Sumqayıt maşın bazarında bu gün də görürük, Priuslara daha çox yer verilib. Qiymətlər də çox münasibdir. Sumqayıt maşın bazarında təkliflər çoxdur. 29 sentyabr 2024-cü il. Hər birinizə Sumqayıt avtomobil bazarından salamlayırıq dostlar. Sumqayıt maşın bazarında qarşımıza gözəl bir qəşəng vəziyyətdə Prius çıxdı. Şəxsi sürülməsini görürüz. Bazarda 13 min manatlıq Chevrolet Prius. Bu avtomobildə mənim diqqətimi çəkdi. Xanımlar və bəylər, bu avtomobilə çox diqqətli baxın. Ola bilər sizin də axtardığınız bu Prius olsun. Üzərində diski, təkər, qəşəng vəziyyətdə. Cavan stilli bu Prius-u maraqlananlar yəqin ki, olacaq. Maşın sahibi deyir ki, 2 ildən çoxdur ki, bu avtomobili idarə edirəm. Aformut öz adımızdadır. Avtomobil gün ərzində harada olur? Bakı şəhərində. Bakı şəhərində. 1.4 yanacaq, benzin, turbo. 13 min manat. Bir köhnə Mercedesin qiymətinə satışa çıxıb. Çox bir salon. Bir dənə start stopu yoxdur. Real alıcı olarsa, bəli, hələ də vurğu darda yoxdur. Düşünür ki, endirim eləyəcəksiniz. Bəli, yəni. Əsas odur ki, real müştərilərimiz duyursun. Chevrolet Prius həvəskarları mühərrik də bu vəziyyətdə səliqəli, tam hazır formada satışa çıxardı sahibi. 55 557 55 15. Şəxsi nömrəm də 24 sala çıxdı. Göstərək maşının sazorlarını necə görsənir. Yaxşıdır. Özüm də ustayam, təmirçiyəm. Belə bilirsiniz, özüm şəxsi yığmışam maşını. Maşın sahibi də ustadır. Bəli, bəli. Belə bir vəziyyətdə. Baxın, keçərlər. Ətraflı seçin. Tam olaraq göstərim sizə 2015-in Chevrolet Cruze-u sürətlər qutusu avtomat. Bugün olan xərci nədir onu deyək. Heç bir xərci yoxdur. Hər bir şeyində qarşılamışam. Özüm sürməyi yığmışam. Gün ərzində də belə deyək də maksimum sürürlər 10 km-15 km. Ən maksimum. Sumqayıt maşın bazarında gəzə-gəzə gördüm, bir dənə də ekonom maşın var, 2-2 sedan, dizel. Sahibi deyir, hansı ki, kasıblar da gəlib bu maşını rahat formada ala bilər. Bəli. Məlumat verək. 2-2 sedan, 98 ildir, hələ bir benzin 11 motordir, 99 hələ bir alışdır. Maşında heç bir problem yoxdur. Maşın gəlib hardan? Masallıdan. Sürətlər qutusu avtomatdır, görürük. Tavan yığılıb, səliqəli, parça oturacaqlardır. Kondisioner işləyir. Bəli, adımız Aformutrandır. Avtopilotda hər bir şey var. Kredit də mümkündür. Maşınla barter olunur. Hansı maşınla barter olunur? Maraqlıdır. 500 manatdakı sənədləşmə qurulur. Dostlar, gözəl yəni təkliflər edir maşın sahibi. Əsas məsələ, siz də belə bir vəziyyətdə 2-2 sedan Mercedes Çeşka axtarırsınız, elegans. Mütləq maşın sahibinə zəng edin. Bu gözəl təklifi siz də qiymətləndirin. Sizin də qapınızda maşınınız olsun. Əlaqə deyək. 604-95-90. Nəyinə? 050. 050 ilə. Bir də təkrar edirik. 050-604-95. Nömrəni qeyd edəyim, WhatsApp da var. Bəli. Əsas məsələ maşını bəyənənlər buyursun. Hər şey qaydasındadır, il 2013-dür, 30 sür maşındır. 1.8 motor, 19.500 manat. Bəli, bəli. Real alıcıya endirim var da. Bəli, bəli. Maşın gün boyu harada olur? Nərmanovda. Bakı
Bakı şəhərində baxa bilərsiniz. Parter varsa deyək. Yox, parter yox. Parter yoxdur, amma mən sizə bu avtomobili kreditlə də təklif edirəm dostlar. Avtomobilin 45-50 faizini, siz də bu gün bu maşına sahib ola bilərsiniz. Yox, nağd qiymət. Kreditlə almaq istəyənlər 050-876-47-03 WhatsApp aktivdir. Nağd formada maşın sahibindən almaq istəyənlər əlaqə saxlasınlar. 055-201-4305. Nömrəni qeyd edeyim. WhatsApp-ınız var? Var, var. Əsas məsələ maşındır. Hyundai Elantra olsun deyənlər üçün gəldi gözəl bir vəziyyətdə. Təriflə də təriflə. Keçən səfər sən təriflədin yanımda bir alındı. Yeşki həvəskarları özünə sürməyə bu vəziyyətdə bir yeşki axtaranlar üçün gəldi Salyandan. Maşın sahibi də deyir ki, real alana palla satmaq istəyirəm. İstəmirəm bazarda qalım. Niyyətiniz nədir? 5500. 5500. 2 motor dizel ili 90. Maşının vəziyyətini göstərək. Mühərrik bu vəziyyətdə. Üzərində qəşəng diskləri. Apodu vəziyyətdir. Yəni illərin maşınıdır. Bu vəziyyətdə əlavələri eləyək nəyə ehtiyac olacaq alandan sonra? Heç bir şeyə ehtiyacı yoxdur. Qulluğa. Hər bir şey qulluqları oldu. Hamı qulluqları oldu. Bəli, bəli. Bax, bugün bazarda nə qədər saydılar, satmadınız? 5200 verdilər, vermədi. Sizə nə qədər lazım? 5500. 5500, sayan oğul lazım. Gəlsin, bu maşına oturub, sürsün. Belə bir vəziyyətdə kasıbın malı gəldi. Biz də bugün sizlər üçün göstəririk. 2 motor dizel. 17 ilə dəyişərsiniz bu mərsə? Yox, yox, yox. Niyə görə yox? Sırf pul lazımdır ona görə. Nağd satırsınız? Bəli, bəli. Əlaqə deyək alıcılar üçün? 070-658-52-53. Maşın bazardan sonra gedir Salyana. Bəli, bəli. Ən sonra müştərilərimiz, bu maşını bəyənənlər, dizel həvəskarları buyursun, sən Gizli tipas var, yüzlü plankası, takma plankası. Maşını bilənlər bildi ki, maşın ancaq bir də sürdürdür. Peredokta bir də sürdürdür. Gəl, gəl. Yol polislərinə ara necədir? Bomba kimi. Allah uzun ömür, can sağlığı versin. Daylıq əmrliyə eləyirlər de bir sözlə. Şura Allah. Ha, belə dostlar. Allah yaxşılan zansan. Baxın, bu maşından bir dənədir. Maşının 200-lü sürətləti, 210 sürdür. 210 sürdür. Bəli, bəli. Hayvan. Belə üç uşaq atası maşını. Əsas məsələ maşının qarşısını deyək, əsas məsələ. 2018, ağ rəydə, BS Kraska. Yekun neçəyə satırsınız bu vəziyyətdə? 16.000 deyirik. Adamın nasıl, canan adama münasib deyim. Maşına söz ola bilmək. Tərtəmiz özünə baxın, priyor, giriş axtaranlar gəlir. Sən arxadan bir səhv göstərək. Gəl, sizin aşı çıxsın, biz aşırda bilməmişik, onlar vay, vay, vay. Aşır malalı babası, nə tərsən, bizimə görə, işlər güzəl. Nazlı xanım hansı maşını bəyənirsə, gəlin orada indirəm. Olacaq. Aqsaqqal, bunun 16.000 azdı, yox, çoxdur. Satıldı, satıldı. Aqsaqqallı xeyir 5.2. 16.000. 16.000-ə priora gözəldir. 2018 BS Kraska. Sportda yağın ki. Yox, yox. Sportda. Belə nə sürən sportdur? Deyəsən, asaqqal aşırsın bunu. Səndən yaxşı, niyə qaçaq ki? Nə bax, 100-lü plankada burası heç kim, elə bir oğlan oğlansan. Ay, yox, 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 14.000. Yox, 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 ana mənə, gəl, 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 yox, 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 yox. Allah xeyir deyilsin, 14.000. 15.000. 14.000. Üstündə də bir kredit şokolat hədiyə. Şokolat mən hədiyə verim, eləcəm. Onda 15-7 sonu, 15-7. Vallahi 14. Gel gel 15-7. Yok 14. Yok, ayə mənə gəl, gəlməz, ayə mənə gəl. Nazır xanımın hədiyyəsi olsun da. Nədir 14 qiymət məsələdir? Niyə görə? Ona görə ki, biliyorum. Sənin xəbərin var, BS Kraska deyib, BS Kırı. Bilirəm, 14.000 gözəl.
Onun yaşları 3 uşaq atasıdır. 14 min yaxşı pul verirəm. Sizin əlinizdə olsaydı bu beskrasda qoyur, keçəsən səfər. Hani bu gəlsin. Elə 14. Onu git. Sən xətrə olmuyor məşə. Yaşardı sikistim. Yalan be. Ha ha. Endirmin ha. 15 650 30 70 650 30 70 657 30 70 30 70 657 30 70 Parterdə yoxdur. Parterdə yoxdur. Geçin. 15 5 15 4-də gəlsin götsün aparsın. Daş çatala qiymət demişəm son. Son yeri 15 min. 15 min baba deyə qaba verilirlər. Belə qan uşaqlay bay verir vermir. Neçə alsan sonunu gözləyə görə bilmək olmaz nələr olar. Əsas məsələ dostlar, yəni biri yoxdur, o da beş qarşısı sahibi yəni getdi hər tərəfə. Hər tərəfli, dallıqlı, qabaqlı. Şunun qabağı da var, dalı da var. Hər şey. Ana, adı pada hər yerdə. Mercedes E-class həvəskarları diqqətiniz bu avtomobildə olsun. Sahibi illərdir bu avtomobilə qulluq edir. Hansı tür qulluq edir? Tam ətraflı qırıq danışsın. Ətraflı elə, maşına baxanda elə bilinir. 2006-cı ildən özümüz üzrədir. Davat belə xanat elləri üstündədir. Belə elə ki, nə motorun qanın hamısı bulan üstündədir. 17 yaşam isklərlərdir, 95 ildir. 2006-dan da avtomobil bizdədir. Bu başlıq olur, saxlıq olmalı. Dəyər. Bəli, bəli. Həvəs çərələr var da, alıb çərələrin dəyər maşındır. 2014-2007-də deyiləm, real olan olsa naz-nazlaşaram. 17-li şanlı səs üstündədir. Təzə də təşərlər. Bu maşın qədər saxlandı, deyəsən. Bəli, bəli. Deyir ki, mən qulluqluğumu eləmişəm. Benzinli benzinli taşısır. Bunlar maşın saatdə var. Bəli, bəli, turbazaya qoymuşam. Maraqlı ki, saatdə turbaza... Bazar qiymətini səbəb 15.500-ə sizə görə 800 manat aldım deyə bilmək. 700 manat indirimlə, atın bir anı hərəkətə, yumuşaqlı, tampon, 14 getdiyə. 15. 15. Yerlərimiz, yerlərimiz, maraqlananlar. Bizə əlaqə nömrəsi desin. 0727 524 3633. Maşına bağlı baba. Xeyr, çox gümrük. Xeyr, yoxdur, yalan alıb çıxır. 0727 524 3633 nömrəsini ələ çəkə bilər. Yalan olsa qeybi bu. Çatsız markasız 17-lik rezinləri təzə, qapı rezinlərinə nə qədər zavad qoyur, çəksən.